Tercihli yardım eşidir. Zahmet olmasa ünvanınızı deyin. Gəlirik. Novruz bayramı ilə əlaqədar olaraq Sumqayıt şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyası gücləndirilmiş iş rejimində çalışır. Bayram günlərində bütün təcili yardım briqadaları işdə olacaqlar. Bayram günü gücləndirilmiş iş rejimində çalışan müəssisələrdən biri də təcili və təxirə salınmaz tibbi yardım stansiyasıdır. Burada həkimlər operativ olaraq insanların çağırışlarını qəbul edir və vaxtında köməkli göstərirlər. Adi günlərdən fərqli olaraq bayram günlərində təcili tibbi yardıma müraciət edənlərin sayında artım müşahidə olunub. Sumqayıt şəhər təxirəsalınmaz təcili tibbi yardım stansiyasında bayram günlərində gücləndirilmiş iş rejimi təşkil olunmuşdur. Bu günlərdə təcili yardım stansiyasına 915 təcili tibbi yardım səbəbiylə çağırış daxil olunmuşdur. Çağırışların əksəriyyəti qida toksika infeksiyası, qastrit səbəbli, arterial hipertenziya səbəbli olmuşdur. Xəstələrə adekvat yardımlar göstərilmiş, lazım gəldikdə xəstəxanalara qospitalizasiya edilmişdir. Bayram günlərində təcili yardıma müraciətlərinin sayının çox olacağı nəzərə alınaraq, xəstə çağırışlarına gedən maşınların sayı artırılıb. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.